programını Ümid'e yapıyorsunuz. Bugün hiç ara geçmeyeceğim, ancak evde olacağım ve seher bakmayı rutinimi edeceğim. Ümid ederim beğeneceksiniz. Bu videoda esasen nemlendirmeye istikametleneceğim, fokuslanacağım. Kimlerin ki dersi nemsizdi, quru dəriyə məxsusdur ve bu videoya bakıp bu vasitelerden, dəri qulu vasitelerini seçebilir. İlk olarak iki qat təmizləməklə başlayacağım. İki qat təmizləmə nədir? Birinci, yağ bazlı təmizləyicilər istifadə edirsən. İkinci isə həmin o yağı tamamilə daha da yaxşı təmizləmək üçün daha yüngül, daha zəhərli təmizləmə losyonlarından istifadə edirəm. Birinci, Avene markasından olan Herakal'ın evdini istifadə edəcəm. Bu təmizləmə yağı quru dərilər üçün və həssas dərilər üçün daha uyğun olardı. Sonra Rimmel Gentle Cleansing'dan istifadə edəcəm. Rodlob markasından olan bu maskanı istifadə edəcəm. Maskanı çoxdan aldığım üçün istifadə etmək istəyirəm, tez qurtarsın. Daha yaxşı olardı ki, burnun qarıları üçün EÇE və s. digər kimi maskalardan istifadə edəsin. Məhsul Cosrx markasından olan Watery Toner olacaqdır. Həqiqətən quru dərilər üçün çox yaxşıdır, nəmləndirir. Əslində bütün dəri tipləri üçün yaxşıdır. Amma xüsusən quru dəri tiplərini nəmləndirir, nəm balansını balanslaşdırır. Növbəti istifadə edəcəyim məhsul Cosrx markasının olan Hyaluronic Acid Hydra Power Essence-dir. Çox dərini çox güzel nəmləndirir. Gözlərim üçün isə Beat of Jason markasından olan Ginseng Retinol Serumu istifadə edəcəm. Çox gözəl tərkibə malikdir. Ən gözəl retinol. Məlumdur ki, retinol vasitələri doğrudan həqiqətən çox bahadır. Və bu tərkibdə olan və bu qiymətə doğrudan da möhtəşəm bir göz kremidir. Bu kremi vurandan sonra qırışlarımda, burada güləndə qırışlarımda biraz azalma hiss eləmişəm, ona görə vururam. Ve en sonunda Margot Cream M4 markasından olan Margot Cream istifadə edəcəm. Margot tərkibi olanları çox sevirəm. Çünki həm dərinin nəmləndirməsində, həmçinin dərinin sakitləşməsində kömək edir.
Bugünü bu kadar. Ümid edirəm ki, videomu beğendiniz. Eğer bu məhsullardan hansı birini istifadə eləmişsinizsə və yaxud da onun haqqında fikirlərim varsa, aşağı yorumlara yaza bilərsiniz. Sağ olun.